Xan kəndindəki cinayətkar hərbi xunta rejimi Bakı ilə dialoqa getməkdən başqa yolun olmadığını artıq dərk edib. Çıxış yolu aramaqdadır. Sadəcə bunu elə etmək istəyirlər ki, qınağa tuş gəlməsinlər. Birbaşa edərlərsə, o zaman xunta rejimi ittiham olunacaq ki, əgər dialoqa gedəcəkdinizsə, bu oyunbazlıqlar, hay küylər, haray həşir nəyə lazım idi? Ona görə də Xankəndidəki terrorçu quldur dəstəsi İlanı Seyid Əhməd Əli ilə tutulmaq zərb məsələsində olduğu kimi hiləgar taktika yolunu seçiblər. Xunta rejiminin təmsilçisi Qurgener Sisyan Xankəndindəki iridentis qüvvələr ilkin mərhələdə Rusiyanın vasitəçiliyi əsasında Bakı ilə dialoqa hazır olduqlarını bəyan ediblər. Bu barədə öz Facebook səhifəsində yazan Nersisyan məsələdə maraqlı olan bütün aktorlara müraciət edərək Rusiyanın vasitəçiliyi əsasında Qarabağdakı ermənilərin təhlükəsizlik məsələləri ətrafında Azərbaycanla görüş təşkil etsinlər. Azərbaycan ərazisində vətəndaşlarımızın fiziki təhlükəsizliyinə heç kim təminat verə bilmədiyi üçün bu görüş Rusiya sülh məramlı qüvvələrinin yerləşdiyi yerdə və ya üçüncü tərəfin iştirakı ilə hər hansı digər təhlükəsiz yerdə keçirilə bilər. Əminəm ki, Rusiya hazırki vəziyyəti müzakirə etmək üçün görüş təşkil edə bilər. Biz dayanıb hara və hansı yolla getdiyimizi, kimin gündəmi ilə və prosesdə öz gündəmimizi necə ortaya qoyacağımızı aydın şəkildə başa düşməliyik. Bu görüşün nəticələri ictimaiyyətə təqdim edilməli və bundan sonra müvafiq qərarlar qəbul edilməlidir, Nersisyan bildirib. Nersisyanın bu mesajını belə oxumaq olar. Bakı mövqeyində qətiyyətlidir və məsələlərin bütün açarları onun əlindədir. Onunla hesablaşmaqdan başqa yol qalmır. Yaxşı anlayırlar ki, artıq Bakı onların nazı ilə oynamaq niyyətində deyil. Necə deyərlər, bu həna o hənadan deyil. Mesajın ən diqqət çəkən məqamı isə ondan ibarətdir ki, Xankəndindəki terrorçuların bir qismi amnisiya istəyir. Bakı humanizm nümayiş etdirib onları əff edərsə, bütün şərtləri qəbul edib icra etməyə hazırdırlar. Bunun üçün daha etibarlı təminat istəyirlər. Terrorçular onu da yaxşı anlayırlar ki, törətdikləri cinayətlərə görə Bakının əlindən xilas olmaq asan olmayacaq. Hətta bu coğrafiyanı tərk etsələr belə, Nersisyanın görüşün nəticələri ictimaiyyətə təqdim edilməli və bundan sonra müvafiq qərarlar qəbul edilməlidir. Biz məsuliyyət daşımalı və mövcud olan bütün problemləri cəsarətlə gündəmə gətirməli və onların həlli üçün aydın təkliflər irəli sürməliyik. Fikri elə əff diləmək və Bakının şərtlərinin qəbul edilməsindən başqa yolun olmaması deməkdir. Qarabağdakı xunta rejimi bu yolla bütün məsuliyyəti həm də Rusiya və digər aktorların üzərinə yığmaq istəyir. Biz hər şey etdik, ancaq alınmadı. Maraqlı güclər də heç nə edə bilmir, artıq yolun sonudur, reallıqla barışmağın zamanıdır, vaxt itkisi daha pis nəticələrə gətirib çıxara bilər. Bundan sonraki proseslərin ağrısız keçməsi üçün Bakının təkliflərinə boyun əymək ən yaxşı çıxış yoludur, yoxsa ən yaxşı halda Qarabağı tərk etməkdən başqa yolumuz qalmayacaq. Bakının qara siyasında olanların taleyi isə müşkül olacaq.